komanda olaraq ötən mövsümdə ölkəmizin bir çox bölgələrində, ucqar kəndlərində olduq. Kimlərə çıxış olduğa bildik? Mən bir ildir yaşarım, bir il. Göz yaşlarımıza hakim ola bilmədik. Uşaqlarım var, sabah bürüzün onları böyüdüm, məktəbə getməlidir. Bizə qapı açanlara ümid yeri olduq. Aparın məni, amandır. Yəli gəliyim. Yalanlarla üzləşdik. Çıxılmaz vəziyyətdəsən, qulağı da alladırsan, özünü də alladırsan. Özünü aciz kimi göstərən qadın bizə əvvəldən yalan danışırmış. Sevindik. Sənin özünə məxsusluğa, sənindir bura. Başının üstündə bax burada, belə deyə də damon var. Ötən mövsümdə çıxış yolu daha nələrlə yadda qaldı. 4 sentyabr saat 12:50-də çıxış yolu Afət Rahil qızının təqdimatında.